Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğınla Mühafizə Xidmətində və Dövlət Yanğın Nəzarəti Xidmətində ciddi yoxlamalar keçirilir. Qaynar infon əldə etdiyi məlumata görə istefaya göndərilən Dövlət Yanğınla Mühafizə Xidmətinin sabiq rəisi General-Mayor Füzuli Əsədov və Dövlət Yanğın Nəzarəti Xidmətinin sabiq rəisi General-Mayor Hikmət Abbasovun rəhbərliyi etdikləri dövrlər yoxlanılır. Əldə etdiyimiz məlumata görə artıq söz gedən qurumlarda ciddi nöqsanlar aşkarlanıb, belə ki, ayrılan vəsaitin təyinatı üzrə xərclənmədiyi məlum olub. İdarələrin maddi-texniki təchizatında ciddi nöqsanlar aşkar edilib. Həmçinin yağın söndürmənin şəhər və rayon şöbələrində də bir sıra kadrların təyinatında şübhəli məqamlar ortaya çıxıb. Hazırda qanunsuz hallar tam və hər tərəfli araşdırılmaqla qanun pozuntularına yol vermiş vəzifəli şəxslərin dairəsinin müəyyənləşdirilməsi istiqamətində tədbirlər davam etdirilir. Qeyd edək ki, General-Mayor Füzuli Əsədov bu ilin iyun, General-Mayor Hikmət Abbasov isə sentyabr ayında vəzifəsindən azad olunub. Bir neçə gün sonra isə Fövqəladə Hallar Nazirliyinin Maddi-Texniki Təchizat İdarəsinin rəisi vəzifəsində çalışmış Amal Demirov da tutduğu vəzifədən azad edilib.